futbolçuları göndərdi. Yəqin ki bu həm narazı qaldığımıza görə idi, həm futbolçular həm də yeni daha iddialı bir şeyə vuruş istəyir. Ümumiyyətcə futbolda çox nadir hallar olur ki, hər hansı bir futbolçu və ya hər hansı bir məşqçi hansı bir klubda uzun müddət olur. Yəni ümumiyyətcə futbolda yer dəyişmələr bəzən görsən xeyirli olur, faydalı olur. İstər məşqçi, istər futbolçu. Ya bu günləri əgər biz çox sayda futbolçuların yollarımızı ayırırıqsa, bu demək deyil ki, biz sırf onların çıxışından narazıyıq və yaxud da ki, hər hansı bir problemlərlə bağlı olduğunu düşünürük. Hey, belə futbolçular var ki, daha çox oynamaq istəyir, yollarımızı ayırmışıq. Belə futbolçular var ki, heç oynamayıb, düşünür ki, bəlkə başqa komanda daha çox oynayar. Ya bütün futbolçularla qarşılıqlı şəkildə, bəlkə söhbət müqavilədən getmir, hətta müqavilə bitmiş futbolçularla belə qarşılıqlı şəkildə birimizdən halallaşaraq, razılı şəkildə yollarımızı ayırmışıq. Mən dəyişikliklər eləmək istəyirəm bu illər üzrə də. İndi görək nə dərəcədə alınacaq. Bir seleksiya çox ağır bir məsələdir. Sezon ərzində 3-4 gün borç tapmaq ciddi problem olur, amma biz bu illəri çox sadə dəyişikliklə getmişik. Bilirik, işimiz çox da çətindir, amma Allahın köməyinə çalışacağıq ki, öhdəsindən gələk. Əsas nə dəyişmək istəyirsiniz? Yəni Qarabağ istədiyinə görə razılaşdınız, yoxsa yo, daha çox bu mənim razılığımla bağlı olan bir məsələ deyil idi. Yəqin ki, mənim razılığım olsaydı, mən Keytanı buraxmazdım keçsin. Keytanın müqaviləsi bitmişdi. Və Keytanın da çox sayılı təkliflər var idi. İstər bizim çempionatdan, istər ölkə xaricindən. Və belə olan halda artıq biz rəqabətdə məcburdur geri çəkilək və ona uğurlar arzulayaq ki, gələcək karyerasında onun seçimi Qarabağ oldu. Mən düşünürəm ki, Qarabağda karyerasını daha da inkişaf etdirəcək, daha da yaxşı çıxış edəcək. Rəşad bəy, çox dəyişikliyə yer verəcəksinizmi? Yəni əsas nələri dəyişmək istərdiniz? Heyətdə aydın məsələ ki, bəzi futbolçularla yollarınız ayrılıb. Yeni transferlər olacaqmı? İlk sualımın təkrarı olacaq. Yəni təbii ki, yəni bu sayda oyunçular göndərmişik və o qədər də olmasa ən azı 7-8 transfer eləməyə planlaşdırırıq. Müəyyən razılıq əldə etdiyimiz futbolçular var. Sadəcə olaraq rəsmi şəkildə onları açıqlayacağıq və müəyyən də danışıqlar aparıb. Bu yöndə bu günlərdə çox ciddi rejimdə iş gedir. Asan da olmayacaq, amma əlimizdən gələcək ki, yaxşı bir komanda formalaşdıraq gələn. Məqsəd nə olacaq? Yəni hansı yer uğrunda mübarizə aparasınız? Çempionluq uğrunda yoxsa? İlk növbədə ən azı Avroliqa üçün komanda formalaşdıracaq və istər bizim rəhbərliyi olsun, istər mən olun, biz ambisiyalı insanlarıq. İstəyirik ki, yaxşı nəticə eləyə gələnin əldə eləyək. Bu da ən azı Avrokubokdur. Ondan sonra üçüncülük, ikincilik bu şəkildə titul kubok qazanmaq, çempionluq uğrunda. Təbii ki, çempionluq uğrunda bu dəqiqə Azərbaycanda mübarizə aparmaq Qarabağın özünə çox şanslıdır. Yəni Qarabağ əgər yığcam olduqdan sonra, optimal formasında olduqda çempionluq uğrunda rəqabət aparmaq çətindir. Təbii ki, çempionluq uğrunda rəqabəti Sabah, Neftçi kimi komandalar aparacaqlar, amma biz, Qəbələ, Turan, digər komandalar, Səbail, biz daha çox üçlü uğrunda, ikincili uğrunda və yaxud kubuk, titul qazanma uğrunda mübarizə aparacaqlar. Rəşad bəy, komandanın demək olar yarıdan çoxu gedir. Qarşıdakı müddət kifayət edəcək istədiyiniz heyəti formalaşdırmalı. Təbii bir riskli qərar idi. Risk eləmişəm, mən də bilirəm nəyin altına girmişəm. Amma sadəcə olaraq bunun ehtiyac olduğunu görürdüm. İstər futbolçular üçün, istər kollektiv üçün, komanda üçün müəyyən dəyişikliklər gedilməli idi. Mən də dəyişikliklərə getdim. Üçüncü il tamam oldu Zirə ilə müqabiləniz. Həm Avrokubok gördünüz, həm Avrokubokdan kənar qaldınız. Necə fikirləşirsiniz? Bu geridə qalan 3 ildə Zirədə transfer siyasətinizdə hər hansı bir səhv, yanlışlıq oldu? Təbii ki, yəni biz çempion olsaq da transfer siyasətinə yanlışlıq olacaq. Sadəcə olaraq nəticə olanda o yanlışlıqlar örtbastır olur, gözə görsənmir. Nəticə olmadıqda qabarıq şəkildə görsənir. Ümumiyyətcə bu illəri demək olar ki, biz transfer seleksiyasını bir çox futbolçuları son anda transfer eləmişik və transferdən anlayan insanlar bilirlər ki, son anda məcburiyyət zamanı hansı futbolçular transfer olunur. Bizim bir çox danışıq apardığımız, bir çox komanda cəlb eləmək istəyirmiş futbolçular var ki, sadəcə eləyə bilmədi. Yəni bu il xüsusilə də yay ayında çox uğursuz olduq transfer dönəmində. Mən qışda daha çox istədiyim futbolçular komandaya qoşuldu. Nəinki yay dönəmində. Gözlədik, danışıqlar apardıq. Biz, belə deyək, Maccabi ilə oyunlarda bir dəyişimlə meydana çıxmışdıq. O da Rəhim Sadıq olur. Yəni digər heyət, əvvəlki heyətimiz idi ki, biz güclənə bilmədik. Çox istəyirdim güclənə, güclənmədi. Biz avqustun son günlərində artıq müəyyən sayda heyəti genişləndirdik ki, ən azından futbolçularımız zədələndə, hər hansı bir itki olanda meydana
onlar əvəz edə biləcək futbolçularımız olsun. Amma yenə deyirəm, ümumən bu illəri əsas problemimiz ilin əvvəlindəki apardığımız seleksiyayla bağlı yarana problemlərdir. Bütün il boyunca hiss elədik.